Tarix tək kitablarda deyil, küçələrə verilən adlarda yaşayır, yaşadılır. Burada qəbahət bir şey yoxdur. Qəbahət olan cümhuriyyətimizi devirənlərin, eləcə də dağılmış bir ittifaqın sovetlərin qalıqlarını müstəqil dövlətimizdə yaşatmaqdır. Suraxanı rayonunun Bülbülə qəsəbəsində bir küçə var. 1917-ci ildə Rusiyada baş verən Böyük Oktyabr Sosialist İnqilabını özündə yaşadan Oktyabrın 40 illiyi küçəsi. Uzun illərdir ki, bu küçədən keçənlər də, bu küçənin sakinləri də bir ixtiyar tarix dərsliyindən oxudukları Oktyabr İnqilabını yada salmalı olurlar. Amma bu küçənin adının dəyişdirilməsini yada salanlar tapılmır. Əgər belə olmasaydı, bu ad bu küçədə yaşamazdı. Bülbülə qəsəbəsinin icra nümayəndəsi Elçin Seyfullayev deyir ki, onlar Oktyabrın 40 illiyi küçəsinin adının dəyişdirilməsi üçün müraciət ediblər. İndi isə müraciət etdikləri yerdən cavab gözləyirlər. Əgər ad dəyişməsinə hə deyilsə, küçənin adı həmrəylik olacaq. Tək-təkcə küçə adlarında deyil, hər işdə həmrəylik nümayiş etdirək. Məsələn, Cümhuriyyətimizin 100-cü ilini yaşadığımız bir vaxtda Cümhuriyyəti devrənlərin bugünədək aramızda yaşamasına etiraz həmrəyliyi göstərək. Doğrudur, gec də olsa Kirovlardan, Caparizilərdən, Zerjinskilərdən, Kalininlərdən qurtula bilmişik. Bura Caparizi küçəsidir. Caparizi küçəsinin ünvanını göstərən lövhə olmasa da yazılarla bu küçənin Caparizi olduğu anlaşılır. Caparizi Azərbaycan Xalq Cümhuriyyətinin devrilməsində birbaşa əli olan insanlardan biri olub. Caparizi kimdir? O, Azərbaycan Xalq Cümhuriyyətinə düşmə münasibət bəsləyib. Milli ordu və qardaş Türk ordusuna qarşı qanlı döyüşlərə bilavasitə rəhbərlik edib. Bakıda, Göyçayda, Kürdəmirdə, Hacı Qabulda, Şamaxıda və ölkənin digər ərazilərində gedən döyüşlərdə şəhid olan Azərbaycan və Türk əskərlərinin ölümündə bilavasitə onun əri var. Caparizinin 1918-ci il mart qırğınları zamanı yerli müsəlman əhaliyə qarşı genosidin təşkilatçılarından və icraçılarından biri olması çağdaş Azərbaycan tarixşünaslığında faktlarla sübut olunub. Görünür, faklar hər şeyi deyə bilməyib. Əgər belə olmasaydı, paytaxtda Caparizinin adını daşıyan bir neçə küçə olmazdı. Düzdür, gec də olsa Bakının müxtəlif rayonlarında Caparizinin adını daşıyan küçələr dəyişdirilib. Məsələn, bir vaxtlar Caparizi adlandırılan bu küçə indi Mirzə Əsədullah xan Qalibin adını daşıyır. Caparizinin bu ünvanda Azərbaycanlı şair, həm də sərkərdə, Hindistanda yaşayıb yaratmış. Danlaqda məzəmmətdə namərdlə mərd seçilər. Hər ağlı olan kimsə düzgün yolu o izlər. Misrasının müəllifi Mirzə Əsədullah xan əvəz edir. Yeni Suraxanı qəsəbəsindəyik. Gördüyünüz bu küçə əvvəllər Kalinin adını daşıyıb və Kalinin adını daşıyan küçədən bu lövhə yığışdırılıb. Hal-hazırda küçə müstəqilliyin 20 illiyi adlandırılır. Mənim şəxsi vəsiqəmdə də deyişiblər, mənə belə bir ünvanı veriblər. Artıq bu küçədə yaşayan sakinlərin də şəxsiyyət vəsiqələrində dəyişiklik olub və şəxsiyyət vəsiqələrində müstəqilliyin 20 illiyi ünvanı göstərilib. Vaxtilə xalqımızın başına müsibətlər gətirmiş 26 Bakı Komissarı küçəsinin adı isə uzun mübarizədən sonra dəyişdirildi. Dayandığım bu küçə əvvəllər 26 Bakı Komissarının adını daşıyırdı. 3 ay bundan əvvəl 26 Bakı Komissarı adı dəyişdirilib, 2 aprel küçəsi adlandırıldı. 2 aprel hər birimizin qürur yerimizdir. 2 aprel Lələtəpə yüksəkliyinin alındığı gündür. 2 aprel küçəsinin sakinləriyəm deyəndə hansı hissləri yaşayırsınız? 2 aprel adı hər şey deyirdi. Yeni bir dönüşdür də, həqiqət deyirəm. Biz indi məğlub, indiyə qədər bu Qarabağ döyüşlərində məğlub kimi gedirdik də. İndi o 2 apreldən sonra qalib kimi də ilk, necə deyərlər, mərhələsi olub də. Yəni ki, belə. Bakıda qeyri-adi küçə adları ilə də rastlaşdıq. Məsələn, Bülbülədəki deputat küçəsi diqqətimi çəkdi. Burada deputatlar yaşamasa da onların deputat statusunu küçələrdə yaşadırlar. Bu küçənin adı isə dəyişdirilməyəcək. İcra nümayəndəsi Elçin Seyfullayev bunu qəti şəkildə bildirdi. Onun deputat adı yaxşı səslənir, nə ziyanı var deməyi isə mənə deputat Salman bəy obrazını xatırlatdı. Deputat Salman bəy sözü Salmanın sinəsinə necə yağ kimi yayılırdısa, buradakı rəsimlərində görünür deputat adına o qədər xoş reaksiyası var. Sabunçuda Dilməqani Kişvəri küçəsinə də rast gəldim. Mən tanımadım Dilməqanini. Dedim, bəlkə burada yaşayanlar tanıyar. Tanımıram. Sonra onu tanımaq istədim. Məlumum oldu ki, Dilməqani Kişvəri İranda yaşayıb yaratmış şair olub. Olsun, nə deyirik? Amma heç olmasa səlahiyyət sahibləri fürsətdən istifadə edib, Cümhuriyyətin 100 illiyində Cümhuriyyət quran kişilərin də adını küçələrdə yaşatsın. Bu bir fürsət və zamandır.